Dəyərli dostlar, hal-hazırda Respublika Şəhidlər Parkı tikilən ərazidir. 10 kisə sement bizim Allah kömək olsun bu Hindax qəsəbəsindən mebel dükkanı Qafar əmi çox sağ olsun, var olsun, Allah kömək olsun ki 10 kisə sement bura pay göndərmişdi. Allah razı olsun. 20 kisə də Heydarov Habil mebel dükkanından, o da Hindax qəsəbəsindən bura sement göndərmişdi. Allah ondan da razı olsun. Çox sağ olsunlar, var olsunlar. Təşəkkürümüzü bildiririk.